ha başda qurtmaq bu heyvan. 3 gündür doğmuş heyvandır. Yəni 26 28 e, süd verib, hal-hazırda dəşı masaç edirik. İxtiyol kamprolan cis doğ, yəni dəşıbiz ki, uşaqsının yemini. Yəni qəşəng maldır. Çox gözəl maldır. 26 28. Yəni bu inşallah bu sağımda 30-dan yuxarı olar Allah qoysa. Bu heyvan tələ doğubdur. 1 ayın 10-cu doğub. Hal-hazırda onun südü 10. 4 13 yemsiz şəkildə, yəni yem vermirik bu heyvandır. Həmçinin çox gözəl heyvandır. Bu da e, bir 3 aylıq, 4, 3 aydan 3 aya yaxın mayalanıb. Yəni hal-hazırda südü, yəni 16-18 damada də onda 26-27 süd verirdi. İndi biraz azaldı südü. Bu heyvandır həmçinin <laughs> birinci qarnı doğmuş, e, birinci qarnı doğmuş digərimizdir. Onun çoxu südü var hal-hazırda. E, balası altında yemizdir, əslində qalıb balası altında yemir onu. Yəni, təmiz simentaldır balasını da göstərəcəm sizə halı e, bir azən. Mayaları özdə mayaladı bir 10-15 gün ərzində, yəni 10-15 günləri mayalanıb vaxtını deyə bilərəm. Bu heyvan ikinci qarnada doğub oktyabrın 31-i. 31, 31 oktyabrda, yəni doğub hal-hazırda 20-20-26 baladaç verir. Yəni yem rəyif verir. Dötərdə olduğuna görə indi başlamışam yemləməyə. Bu heyvanda 13 bir çağıma süd verən heyvan idi. İndi hal-hazırda görəsürüdün azaldıb 18 litr mayaladı ya. Belə qaldırış yavaş-yavaş. Yəni il verir 18, 16, 19 yavaş-yavaş qaldır -yavaş gedir. E, Titcilərində olub. Bu heyvan da e, ikinci qarnı, yəni mayal voazdır. Hal-hazırda e, dekabr 15-20 arası doğacaq. Yəni <coughs> belə deyim, bu barəsində bu heyvan hərca bir 10 gündə doğar. E, bu da həmin o birinci qarının balasıdır. Birinci qarında doğmuş heyvan ona 12 olmuş verən dişi baladır və 60 günlük. E, bu heyvanın doğmağına e, bu ikinci qarında olacaq. Birinci qarında 22, 23, 24-ə qədər süd veribdi, simental da hamsı. Bu heyvanda həmçinin ikinci qarında doğası simentaldır. E, Bun da doğmağına hələsa qalıb bir 20 günün, 25 günün ən çox aldı. Yəni bu da südlük maldır. Bu heyvanda ikinci qarında doğasıdır. Bu da çox gözəl maldır. Yəni bu da tən doldurur. Bu arça doğacaq dekabrın axırına, yenə yəni, belə bir şey deyim. <coughs> dekabrın axında dolusu dolusu maldır. Yəni yaxşı maldır, həm sağlam maldır, bir problemləri yoxdur. E, belə deyim sizə. Bax, bu da belə, görürsüz, yəni bir qarımdıra bilir ki, yəni boğazdır. Bunlar hamısı doğuşa hazırıq mallardır. Yəni burada baxın belə, belə. Aha. Hə, sonra gəldik burdan. Hə, bu heçlə, bu ağrı çəkdir. Bizim ağrı çəyimizdir bu fitolam məqsəddir. Bu da ki, hazırda e, e, bir ay qalmış 3-cü qarında doğuş heyvanda 28, 26 2-ci qarın süt sağılıb bundan. Hə, bu heyvanda ki, yəni dekabrın 5-i 10-u yəni doğuş vaxtıdır inşallah gəlirsə bilər bəlkə də. Yəni bu da bala təmizliyir. Hazırda budur. Yox <laughs> baxın. Da bala təmizliyir. Bu heyvanda həmçinin bala təmizliyir. Terima